Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Yəni kim alsa gəlir nuş eləyə bilər. Hazır yaşayışlı evimiz satışa çıxır dəyərli izləyicilər. Evimiz yerləşir Abşeron rayonunun Məhəmmədi qəsəbəsinin girəcək hissəsində. Avtobus yolundan 70-80 metr ara məsafədədir. 2 sotdadır, 2 mərtəbəlidir. Yəni yuxarısı mansarddır. 5 otaqlı evdir dəyərli izləyicilər. Evin fundamenti kəməri qoşa daşla tikilən evdir. Evdə yaşayış var, şəxsi özünə tikilmə evdir. Sənədi bələdiyyə sənədidir. Qiyməti də 98 min manatla satışa çıxır. Real müştərilərimizə də endirim də olacaq. Bax bura evin qonaq otağı dəyərli izləyicilər. Bax bura evin mətbəxidir. Bura birinci mərtəbənin girəcəyidir. Burada saniter qovşağı yerləşir. Kombi və pitmütka da buradadır. Elə çıx ikinci mərtəbədən göstər. Wi-Fi-nə kimi hamısı var. Bura ikinci mərtəbənin birinci yataq otağı. Bura ikinci yataq otağı. Və üçüncü yataq otağı. Gəlin sizi evin həyəti ilə də tanış etdirim. Bura mən kimlərin yuvasını göstərəm. Dəyərli izləyicilər, bax burada evin həyətidir. Həyətində saniter qovşağı da var. Balaca bir xudmanı da olsa letni mətbəxti də var həyətində. 2 sotdadır. Evin oradan çöl görünüşünü də çək. Yəni maşallah güllü çiçəkli evdir, şəxsi özünə tikilmə evdir. Qazı suyu işığı 24 saat. Evin bütün şəraiti var dəyərli izləyicilər. 98 min manatla satışa çıxır. Real müştərilərimizə də endirim də olacaq. Nömrəm səhifəmdə qeyd olunub. Kim istəsə səhifəmdən nömrəmi götürüb əlaqə saxlaya bilərsiniz. Çox sağ olun. Allaha əmanət olun.